Neçə saat İmam Hüseyn can verdi, yazıblar. Neçə saat. Və bu can verdiyi müddətdən qorxudan biri yaxınlaşa bilmirdi. Belə şücaətli işi. Qorxudan biri yaxınlaşa bilmirdi, cürət eləyə bilmirdilər. O namərdlər bir yol tapdılar. Necə bilək ki, İmam Hüseyn sağdır hələ, yoxsa can verir, yoxsa dünyasını dəyişir. Bilirsiniz hansı yola əl atdılar? Dedilər ki, qeyrətli kişidir, qadınlara hücum eləyək gəl, ondan yoxlayaq. Əmr elədilər ki, qadınlara hücum. Qışqırdı ki, qadınlara hücum eləyin, deyir, o can verən məqamda nə ki qalan gücü var idi bədənində topladı. Bir qədər özünü yerdən qaldırdı, dedi, namərdlər, qadınlarla işiniz olmasın, əgər Allaha və qiyamətə inanmırsınızsa, heç olmasa kişi olun, mərdliyiniz olsun.